Xalq artisti Əlbaba Məmmədova ağır itki üz verib. Bir qaz axşam azay istinadən xəbər verir ki, xanəndənin qızı vəfat edib. Əlbaba Məmmədov saytımıza açıqlamasında xəbəri təsdiqləyib. Bəli, doğrudur. Böyük qızım bir aydan çoxdur ki, rəhmətə gedib. Həkim çalışırdı. Onların işi çox idi. Amma koronavirustan rəhmətə getməsi barədə deyilənlər yalandır. Atalar övlad cinində o biri dünyaya yola salınar. Amma məndə əksinə oldu. Qızımın 70 yaşı var idi. Dünyaya gələn bir gün getməlidir də. Kim qalacaq ki? Mənim də 92 yaşım var. Bugündən mənim üçün də olacaq. Baş sağlığınıza görə təşəkkür edirəm. Allah sizləri, əzizlərinizi qorusun.